Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzil səhifəyə təqdim edirik. 16 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir, Kristal yaşayış kompleksində. Bu mənzil kredit yolu ilə satılır. İlk ödəniş 36 min manat sənədləşmə daxil, 3 otağa düzəlmə bir mənzildir. On il ödənişi qalıb, ayda 670 manat ödəməklə, tək şəxsiyyət vəsiqəsi ilə bu mənzili əldə edə bilərsiniz. Burada sanitar qovşaqdır. Burada böyle bir yatağı otağı var. Kombi sistemi, mətbəx mebeli var. Burada böyle bir deski yatağı otağı düzeldiler. Burada ise böyle bir zal stüdyo yığılıbdı. Buradan balkona çıxışı var, belə bir balkonu var. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugün bu qədər. Sağ olun.